Londonda Cəlal Əliyevin qızı və kürəkəni 17 milyon dollarlıq cinayətdə ittiham edilir. Bu ilin may ayında Böyük Britaniyada bir Azərbaycanlı ər arvadın Azərbaycanın pul yuyan maşını kimi tanınan sxemlə həmin ölkəyə azı 14 milyon funt sterling çikli pul daxil etməsi ilə bağlı məhkəmə keçirilib. Məhkəmə zamanı ər arvadın kimliyi gizli saxlanmışdı. Amma artıq onların kimliyi bəllidir. Britaniyanın Evening Standard qəzeti xəbər verir ki, ittiham olunan bu şəxslər Prezident İlham Əliyevin əmisi qızı İzzət Cavadova və onun həyat yoldaşı Energetika Nazirinin müavini Gülməmməd Cavadovun oğlu Süleyman Cavadovdur. Məlumatda İzzət Cavadovanın Mikaela Cav təxəllüsü ilə tanınan məşhur DJ olduğu da bildirilir. 41 yaşlı İzzət Cavadova 6 iyun 2014-cü ildə Londonda Lanzi Underground Records LTD adlı şirkət qeydiyyatdan keçirib, 12 sentyabr 2017-ci ildə isə şirkət ləğv olunub.